İnsan ölmür dünyada, yaşıl yarpağa dönür, qara torpağa dönür, gül bitirir baharda. İnsan ölmür dünyada, gəzir neçə el ölkə, kol üstündə o quş var, onun ruhudur bəlkə. İnsan ölmür dünyada, bir cavan ağac olur, bitib yol qırağında, təbəssümlə baxır da. Başın qaldır göyə bax, insan ölmür dünyada, ulduz olur axırda. Dönür bir kəpənəyə, aşiq işığa oda, yanan işığa gəlir, yanan ocağa gəlir, insan ölmür dünyada. Bir yaz leysanı olub, nur kimi o ələnir, qədim bir nağıl olub, bulaq tək axır yada. Kimin üçünsə sağdısa, insan ölmür dünyada.